Vaksinasiyada insanlarımızın inamı və etimadı çox əhəmilidir. Ölkəmizdə vaksinasiya strategiyası hazırlanır və bir neçə mərhələdə həyata keçiriləcək. Bu fikirləri Real TV-yə eksklüziv müsahibəsində tibbin idarə heyətinin sədri Ramin Bayramlı bildirdi. O qeyd etdi ki, ilk öncə risk qrupuna görə vaksinasiya aparılacaq. Həmçinin insanların vaksinə inamını da təmin etmək üçün tədbirlər planı hazırlanır. Bu istiqamətdə biz vətəndaşlarımızla kifayət qədər şəffaf olacağıq ə e, iki tərəfli tərəfdaş e, ölkələr ki, biz e, onlar bizdə yüksək inam doğurur. Onların nəticələrini biz paylaşacağıq və maarifləndirici çoxlu sayda e, deməli həm elektron, e, deməli həm də yazılı mediada e, materiallar hazırlanır e, və bunlar ictimaiyyətimizlə paylaşılacaq və biz əminik ki, biz özümüz başda olmaqla təbii ki, vətəndaşlarımız buna inanacaqlar və bu vaksinasiyadan inşallah keçəcəyik. Biz e, e, bircə şeyi ə, insanlarımıza ə, izah etməyə, inandırmağa çalışacağıq ki, bu xəstəlikdən qurtulmağın, bax bu ağır pandemiya ilə yaşamaqdan qurtulmağın ə, başqa çarayası, təəssüflər olsun ki, bu gün yoxdur. Qeyd edək ki, vaksinasiya pulsuz olacaq və strategiyada yer alan risk qruplarına tətbiq ediləcək.